1919-cu ildən bugünə kimi ötən 100 il ərzində Bakı Dövlət Universitetinə 25 rektor rəhbərlik edib. Onlardan 5-i 1937-ci ilin repressiyalarında güllələnib. Amma bu haqda Bakı Dövlət Universitetinin repressiya illərindəki fəaliyyətindən bəhs edərkən danışacağıq. Hələlik Bakı Dövlət Universitetinin fəaliyyətində önəmli rol oynayan iki şəxsiyyətdən danışmaq yerinə düşər. Bunlardan biri Darülfünun ilk rektoru Vasili İvanoviç Razumovski, o biri isə 1926-1929-cu illərdə universitetə rəhbərlik edən sayca 4-cü, amma ilk Azərbaycanlı rektor sayılan Tağı Şahbazi Simurqdur. Əvvəlcə Razumovski haqqında o kim idi və necə olmuşdu ki, gəlib Bakıda universitet açmışdı. Vasili İvanoviç Razumovski peşəcə cərrah idi, 1887-ci ildən Kazan Universitetinin professoru olaraq çalışırdı. 1909-cu ildə Saratov, 1918-ci ildə isə Tbilisi Universitetinin əsasını qoyanlardan biri idi. Razumovski Saratovda ali məktəb yaradıb, Tiflisə gəlib və Tiflisə Zafqaziya Universitetini yaratmalıdır. Amma Zafqaziya Universitetini yaratmaq çətindir. Nə üçün? Ermənilər maddi yardım verməkdən imtina edirlər. Gürcülər, onsuz da Gürcülərin universiteti var. Gürcülər, Zafqaziya Universitetini bunların universitetin rəqabətdə birinci olmasın deyən ona yuxarıdan aşağı baxırlar. Onda Azərbaycanın milli demokratik ziyalıları Razumovski ilə danışaraq bildirlər ki, May ayının birinə qədər sənə vaxt veririk. Əgər sən burada universitet yaratmaq istəsən, sən üçün hər cür şərait yaradırıq. Hətta gəlməsən belə, əsas budur, biz bu universitet yaradacaq. 1920-ci ilin aprel işğalından sonra Razumovski Kazana qayıdır, oradakı universitetdə dərs deyir. Razumovskini çağırırlar, Dadaş Bünyadzadə artıq sovet komissarı idi və Razumovskini hədəlirlər ki, onun nizamnaməsində dəyişiklik eləmək lazımdır filan. Ona görə də Razumovski burada uzun müddət qalmır. 1935-ci ildə isə vəfat edir. Bəlkə də 2 il çox yaşasaydı, Stalin repressiyalarından o da sağ çıxmayacaqdı. Tağı Şahbazi Simurq kimi. Tağı Şahbazi Simurq 1926-cı ildə Bakı Dövlət Universitetinin rektoru təyin olunur. Ondan qabaq Azərbaycanın rektoru yox idi və Tağı Şahbazi 1926-cı ildən başlayaraq 1930-cu ilə qədər Bakı Dövlət Universitetinin rektoru oldu. Amma başqa rektorlardan seçilirdi. Nə ilə seçilirdi? Məhz Tağı Şahbazinin dövründə Bakı Dövlət Universitetində Azərbaycan sektoru açıldı. Yəni bu 26-cı ilə qədər bütün dərslər rus dilində gedirdi. Və Tağı Şahbazi elə öz təşəbbüsü ilə başladı aspirantları saxlamağa. Xarici ölkələrdən Azərbaycan dilini bilən və xaricdə təhsil alan müəllimləri universitetə cəlb elədi. Və haradasa 29-cu ilin axırına qədər 60%-ə qədər dərslər başladılar Azərbaycan dilində tədris olunmağa. Yəni Tağı Şahbazinin dövründə Azərbaycan dili əsas bir dil kimi Bakı Dövlət Universitetində tədris dili kimi fəaliyyət göstərməyə başladı. Və sonradan Tağı Şahbazi 1937-ci ildə həbs olundu. O həbs olunanda yeganə qızı Dilarənin 9 yaşı vardı. Bugün Dilarə xanım 92 yaşındadır və Ukraynanın Zaporojets şəhərində yaşayır. Azad müəllim Dilarə xanımla görüşüb, atası ilə bağlı xatirələrini dinləyib, ailə şəkillərini, bəzi sənədləri, Tağı Şahbazinin ölüm kağızını, bəraət kağızını Azərbaycana gətirib. Böyük ədibin bəraət aldığı 1956-cı ildə qızı Dilarə xanım Bakı Dövlət Universitetinin tələbəsi imiş. O danışırmış ki, baxmayaraq ki, atası hələ xalq düşməni hesab olunurdu, buna rəğmən ona münasibət çox yaxşı olub. Dedi Azad müəllim, deməli sentyabrın 1-i dərslər başlayan kimi İçəri girən müəllim, jurnalı yoxlayan müəllim mənim adıma çatanda mütləq ya məni qaldırırdı, ya sual verirdi ki, Tağı Şahbazi sizin nə yüzü idi? Mən deyəndə ki, mənim atamdı, münasibət mənə dəyişirdi. Münasibət dəyişirdi, hamı çalışırdı mənə kömək eləsin. Xatırladaq ki, Tağı Şahbazi Simurq həm də Azərbaycan ədəbiyyatında maraqlı əsərləri ilə yadda qalıb. Təkcə onun qayçı hekayəsini xatırlatmaq yetər. Təəssüf ki, repressiya onun ömründə qayçıladı. Bir də təkcə onunmu növbəti reportajımızda repressiya illərindəki Bakı Dövlət Universitetindən danışacaq.